Yunan-Roma güləşi üzrə yığmamız yeni ilin ilk günlərində növbəti təlim məşq toplanışına start verəcək. Millimiz yanvarın 2-sindən 16-sına dək Rusiyanın Saransk şəhərində hazırlıq prosesi keçəcək. Həm fiziki, həm də taktiki çalışmaların həyata keçiriləcəyi toplanışda baş məşqçi Aleksandr Tarakanov və məşqçi Akif Əliyevin rəhbərliyi altında Murad Məmmədov, Murad Bazarov, Talih Məmmədov, İslambek Dadov, Ülvi Qənizadə, Sənan Süleymanov, Həsən Əliyev, Rafiq Hüseynov, İslam Abbasov, Orxan Nuriyev, Sabah Şəriəti və Beka Kandilaki iştirak edəcəklər. Digər yığımı üzvləri isə böyük məşqçi Rövşən Bayramovun rəhbərliyi altında Bakıda Olimpiya Güləş Mərkəzində məşqlərini davam etdirəcəklər. Qeyd edək ki, Yunan-Roma güləşçilərimiz üçün 2020-ci ilin ilk yarışı yanvarın 18-i və 19-unda Fransanın Nitsa şəhərində Olimpiya çempionu Henri Deglanın xatirəsinə keçiriləcək Qran Pri turniri olacaq.